3 aylar əvvəl Kanal 13'e saxta vergi borcu ilə əlaqədar müraciət eləmişdi. Və mənim ətrafımda 40-a yaxın adam var idi. Bu müraciəti Kanal 13 vasitəsilə biz ictimailəşdirdik. Saatlı rayonu Əliyabad kənd sakini İsmail Əliyev bir müddət öncə özünün və 40-dan çox kənd sakininin saxta vergi borclarının yazıldığını bildirmiş və bu problemi kanalımız vasitəsilə gündəmə gətirmişdi. Hazırda probleminin həll olunduğunu deyən İsmail Əliyev Kanal 13 vasitəsilə problemini dilə gətirib, həllinə nail olan vətəndaşlarımız sırasına qoşulub. Mən Əliyev İsmail Yahiyoğlu, Saatlı rayonu Əliyabad kəndindən. 3 aylar əvvəl Kanal 13'e saxta vergi borcu ilə əlaqədar müraciət eləmişdi. Və mənim ətrafımda 40-a yaxın adam var idi. Bu müraciəti Kanal 13 vasitəsilə biz ictimailəşdirdik. Və bundan sonra Respublika Prokurorluğu bizim səsimizi eşitdi. Bizə yüklənmiş saxta vergi borcu ilə əlaqədar göstəriş verildi. Vergi Nazirliyi bu saxta vergi borcunu araşdırdı və bizim üzərimizdə yüklənmiş saxta vergi borcu bundan sonra silindi. Bugün Əliyabad kənd sakinləri, Məmmədabad kənd sakinləri artıq azad nəfəs ala bilir. Buna görə bütün Kanal 13'in kollektivinə dərin minnətdarlığımızı bildiririk. Jurnalist Ruslan'a dərin minnətdarlığımızı bildiririk. Həm öz adımdan, həm də 200-ə yaxın, bu 40 nəfərin 200-ə yaxın ailəsi var idi, o ailə üzvləri adından. Çünki bu elə bir iş idi ki, 13 milyona yaxın bu adamların üzərində pul və həmin 13 milyonda vergi borcu vardı. Ən az vergi borcu 2000, ən yuxarı vergi borcu 21 min idi. Belə bir vergi borcunun altında insanların sıxılması ölümə bərabər idi. Çünki imkansız, köməksiz, maddi durumuz son dərəcə ağır olan insanlara yüklənmişdi bu vergi borcu. Buna görə təkrar olaraq Kanal 13-ün kollektivinə və Respublikanın baş prokuroru Kamran Əliyevə minnətdarlığımızı bildirdik. Kanal 13 kollektivi, Kanal 13 bu işi ictimailəşdirməsəydi, bizim səsimiz heç yerdə eşidilmirdi. Təkrar Kanal 13 kollektivinə, jurnalist Ruslan'a minnətdarlığımı bildirirəm və xüsusən Respublika Baş Prokuroru Kamran Əliyevə öz minnətdarlığımı bildirirəm. Öz adımdan və cəmaatımızın adından. Təşəkkür edirik.